Kimdi Təraynə Qumral? Çoxunun güclü qadın kimi tanıdığı sənətçi mi, yoxsa fədakar ana mı? Ya sevib seçdiyi ömür gün yoldaşının uğrunda min bir əziyyətə qatlaşan qadın mı? O heç vaxt dərindən tanıtmadı özünü. Sirli qalmağı seçdi. Özü barədə nə eşitdisə, sadəcə kök sötürüb keçdi. Söz-söhbət dedikodudan təngə gəlsə də, çox vaxt istehza dolu gözlərini süzdürüb, bir kəlmə belə danışmadı. Sustuqca sustu. Ürəyində tufan qopdu. Osa sakit dəniz kimi göstərdi. Çünki özünü tanıyandan həyat onunla ədalətli davranmadı. Bəlkə də bu böyük səbir ona yaşadıqlarından sonra aşılandı. 5 yaşında adətən analar balasının əlindən tutub hərf yazmağı öyrədər, böyük həyəcan və sevinclə orta məktəbə hazırlayar. Təranəyə isə bu səadət qismət olmadı. Anası sağalmaz xəstəliyə düçar olub 5 yaşlı Təranəni tək qoyub getdi. Bu itkidən sarsılan Xeyrulla kişi 5 övladı tək başına böyütdü. Qabarlı əlləri ilə saçlarını hördü. Min bir nazını çəkdi qızlarının. Təranə Qumralın həyatı sanki bir romandı. Hər səhifəsindən qəm yağan bu kitabı vərəylədikcə, onun nə əzablar yaşadığının şahidi olursan. Gənclik illərində onun ürəyinə xəncər kimi sancılan dəhşətli xəbər bütün sevincini alır əlindən. Bacı evin tək oğlu, canı qədər sevdiyi qardaşını itirir. Milli ordumuzun ilk şəhidlərindən olan Firdovsi Məmmədov canını vətən yolunda fəda edir. Əvvəl ana, sonra da qardaş itkisi. Beləcə, göz yaşı onun ömür boyu ən yaxın yol yoldaşına çevrilir. Ona növbəti zərbə doğulduğu Zəngilan torpağının işğalı olur. Düşmən atasının tikdiyi evə və orada yaşanan bütün uşaqlıq xatirələrinə od vurub yandırır. Oğul, torpaq itkisi yaşayan atanın ürəyi dözmür dərdə və o bu dünyayla vidalaşır. Elə o gündən Təranə Qumral üçün həyatın mənası itir. Qəlbi elə küsür ki, onu daha heç nə ilə sevindirmək mümkün olmur. Kədərin əlindən tutub, məşəqqətli ömür yolunda addımlayan sənətçinin ən böyük təsəllisi balalarıdır. Ana əlindən gələni edir ki, övladları onun üzləşdiyi çətinlikləri yaşamasın. Dəfələrlə sizinlə belə işlərdə olmuşuq. Bugün istədim fərqli biraz sizi tanıyaq. Bir insana ömür eyni olmur. Yəni, bəli, təbii. Hər bir insanın öz taleyi olur. Mən ilk dəfə də ki, misal mənim, Təranə xanım göz yaşlarını görürəm. Əslində Təranə xanım mənə həmişə o güclü qadın olduğunu belə işlərimizə də görmüşük və bu hiss olunur ki, güclü xarakterə sahib olub və siz hər dəfə başqa məsələlər var, hansı ki, misal mənim danışıb, mən Efirdə heç vaxt onları danışmaram. Siz mənə keçən dəfə də burada danışdınız ki, bir kəlmə deyəcəm ki, Musa mənim bilir ki, Təranə xanım olmasaydı mən bayatda olmazdım. Bunu deyəcəm. Nəyə görə olmazdınız, niyə, hansı məsələyə görə bunu danışmaq istəmirəm. Çünki Təranə xanım 5 yaşında anasını itirən, ümumiyyətlə anasını görməyib o qədər övladlar
həyat hekayələri var ki, dünyaya gəliblər, bizim verilişdə də onlar qonaq olublar, gözəl sənətkarlarımıza dair sujetlərdə bunu təbii ki, danışmışıq. Və təbii ki, onların hər dəfə ailəsində daha çox uşaq olur. Nəni xanım, bəli. Siz bugün mənim çox dərin yaralarımı qaşıdınız. Siz bilirsiniz ki, mən heç vaxtı ağlamağı sevmirəm, heç vaxtı. Nə olur olsun, siz bilirsiniz ki, mən o qədər çətinliklərə sinə gərdim ki, bu səhnədə. Bəli. Amma yenə ağlamadım. Bəli. Mən heç vaxtı istəmirəm bu dərdlərimi təzələyim, danışam. İnsan zəifləyir mi onda, Sərin xanım danışdıqca? Nə olur, nə baş verir? İnsanın psixologiyası pozulur. Yəni, həmin anlar insanın gözünün qarşısından bir daha gəlir, gedir. Mən heç vaxt heç kimə icazə verməmişəm ki, bu şeylər danışsın da, təzələsin. Amma siz bu özəl məqamlarınızı bizim redaktorumuza danışanda, mən dəfələrlə sizlə verilişdə olmuşam. Bəli, mən heç vaxt danışmamışam. Bəli, amma çox təşəkkür edirəm ki, bizə etibar etdiniz bu həyat hekayənizi. Siz bilirsiniz ki, biz ümumiyyətlə bizim biz gələn qonaqları necə... Qabıq bağlamayan yaralarımdır bunlar mənim. Hər zaman bağlamaz ki. Üstü açıqdır yaralarımın. Ona görə başqa, hər dəfə, siz yadınızdadır keçmişdə 5 il bundan qabaq. Bəli. Siz məni dəvət eləyəndə verilişinizə dediniz ki, siz nə qədər güclü qadınsınız ki, bu boyda söz söhbətə sinə gərdiniz. Mən o vaxtda sizə dedim ki, mən elə bir şeylər görmüşəm ki, mənim üçün boş şeylərdir bunlar. Mən gəldim ki, Əhmətli atası da xeyirli kişilə möhkəm adam olub, bərk, yəni güclü adam olub. Ona görə ki, 5 balaca övladı böyüdü, başı çatdı, anasız. Anasız, bəli. Yarı tox, yarı aç, onları öz içimizdir, yəni onlara öz balaları da, yəni arasız baxıb onlara. Siz görüşə bildiniz mi Tənin xanımın atası ilə? Gördünüz mü həyatda onu, yoxsa siz artıq... Görmüşdüm atasını, mən özüm apardım, dəfinlədim. Allah rəhmət etsin. Mən tamaşaçılarımızdan üzr istəyirəm, yəni bu qədər sər-sər, bəlkə də kimlərsə. Mən bu dərdimə şərik olub ağladılar efir qarşısında, üzr istəyirəm hamısından. Mən yenə deyirəm, nə qədər dözümlüyəm, amma sterilma... Yox, bu həyat hekayəsinə dair mən bir şey söyləmək istəyirəm ki, hər bir insanın həyatında... Yox, mən qadınam da, mən də gizlin-gizlin ağlaya da bilirəm, kövrələ də bilirəm, robot deyiləm ki mən. Sadəcə olaraq, mən insanlara bu qədər güclü görsənən tərəfim də var, amma mən çox zəifəm, elə. Sizin gördüyünüz qədər də mən elə qəddar, güclü deyiləm. Mən heç qəddar görməmişim. Yox, o qəddar mən deməzdim. Yox, mən başqalarının gözündə bəlkə də o qədər hökmüran bir qadın olmuşum. Bəli, o var, o görür, o elə görünürsünüz arada, amma... Amma mən çox zəifəm. Çox. Bir qadın kimi, yəni demərəm ki, mən... Onsuz da mən qadınam da. Bəli. Çox zərifəm. Bəli. Zərif bir qadın. Bəli. Hisslərim var mənim də. Bəli. Yəni, bugün mən özümü inanırız, nə qədər elədim, ələ ala bilmədim ki. Özümə söz vermişdim, amma gələndə ağlamayacaq. Bəli. Bir məsələyə toxunmaq istəyirəm, indi icazənizlə. Məsələn, təbii ki, Musayev, artıq uzun illərdə hər kəs bilir ki, həm gözəl bir nəslin davamçısıdır, həm özü gözəl bir sənətkardır. Bugün dəfələrlə sizin bəstələdiyiniz o qədər tarixə düşmüş nəğmələr var ki, digər sənətçilər tərəfindən onlar təbii ki, ifa olunub və olunacaqdır. Sualı verəcəm, amma cavabını reklamdan sonra istəyirəm tamaşaçılar eşitsinlər. Tərənin xanımın atası qarşısında Musa Musayev, təbii ki, artıq hər kəs tanıyırdı, yəqin ki, siz Tərənin xanımın ailəyəti qurandı. Bəli. Reaksiyası nə oldu? Necə etibar etdi öz ürək parçasını, öz qızını sizə? Nə dedi sizə öz balasına etibar edəndə? Bax, o mənə maraqlıdır. Qısa fasilə, qısa fasilədən sonra cavabını işləyəcək.